möhtəbər şəhid ailə üzvləri və bugün bu ziyafətdə, bu ocaqda, bu ailədə düzənlənən, bu xoş gündə iştirakçı olan əzizlər, hər vaxtınız xeyirli, hər gününüz uğurlu olsun hər birinizin və bugün, bugünkü məclisimiz ərzində təbii ki, biz ailə üzvləri, ev sahibləri, rəsmilər başda olmaqla bir çox qonaqlara söz verəcəyik, meydan ayıracaq bugün. İçdən gələn, ruhdan gələn ən xoş arzular söylənəcək, ünvanlanacaq bu ocağın, bu ailənin ünvanına. Ancaq mən hər şeydən öncəliklə bugün bu xalqın, bu millətin, bu vətənin, bu dövlətin azadlığı, süverinliyi uğrunda canından, qanından keçən Azərbaycan şəhidlərinin əziz xatirəsini həm bəylər, həm xanımlar, ziyafət əhli cəmi qonaqlar ayaq üstə bir dəqiqəli sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin və Azərbaycan Respublikasının bu ailənin ən əzizləri, ən yaxınları. Mən sözümün əvvəlində də qeyd etdiyim kimi doğrudan da bugün bu ocağın, bu ailənin ömründə, günündə ən əlamətdar və bu ailənin ömür tarixçəsinə qızıl hərflərlə yazılacaq bir gündür. Amma hər şeydən öncəliklə onu vurğulamaq, onu qeyd etmək lazımdır ki, necə ki, bugün bu ziyafəti ən vacib, ən həssas nöqtələrlə, məqamla başladıq bu özümüzə boyun borcu olaraq. Mənim demək istədiyim odur ki, doğrudan da bu xalq, bu millət qəhrəman xalqdır. Hər birimizin, hər birinizin məlumu olduğu kimi,
12 iyul hadiseleri, Tovuz'dan kopan, Tovuz'dan başlayan kıvılcım, Qarabağ'a giden yollara bir cığır açtı. Ve bu halkın, bu milliyetin ruhiyyasında bir tərpəniş yarandı. Məhz Tovuz halkının cəsarəti, Tovuz halkının qəhrəmanlığı, Tovuz halkının dönməzliyi sayəsində. Və tarix boyunca bir qarış torpağı düşmən əsarətinə vermədi Tovuz xalqı. Və Azərbaycan üçün, təəssüfkeş millət üçün, xalq üçün bir örnək oldu bu el, bu cəmaat və doğrudan da çox böyük igid oğullar, çox böyük qəhrəmanlar bəxş etdi bu xalqın, bu millətin ixtiyarına Tovuz. Ta ki, birinci vətən savaşından üzü bəri son Qarabağ savaşına qədər mərd-mərdana oğullar böyük Əhməd Cavadın təbirincə söyləsək sinəsin hərbə meydan etdilər. Bu torpağın azadlığı uğrunda, bu millətin suverenliyi uğrunda və bunlardan birisi olan bizim fəxr duyduğumuz qardaşlarımızın sırasında bugün bir nəfərin adına, ünvanına cəm olduq ki, və bugün də onun adını daşıyan bir növrəsdə gül balamız bu ocaqdan pərvazlanır ki, hamılıqca bugün o ada, o ünvana cəm olduq. Və əziz şəhidimizin, Ayaz Nəzərovun bir daha ruhu şad olsun deyirik. Və onun adını daşıyan, bugün bu ocaqdan pərvazlanan bir gül bala ki var, mən Allahdan arz edirəm ki, qoy balaca Ayaz balamız da doğrudan da bu xalq üçün, bu millət üçün gərəkli bir oğul olsun. Şair söylərdi ki, əsildən, nəsildən, sübdən, sübükdən xəbəri olanın ruhu talanmaz. Özünü itirməz dağ boyda yükdən oğul böyüklüsə, o xırdalanmaz. Yeri böyüdəcək yandımlarıyla, göyü böyüdəcək baxışlarıyla, həyatın rəngini dəyişdirəcək həyata vurduğu baxışlarıyla. Cığırdar gələcək qədəmlərinə, geriyib getdiyi yol böyüyəcək oğul baxışları sığal çəkəndə dənizə çevrilib qol böyüyəcək. Onun od nəfəsi toxunan kimi ev saray olacaq, koba səltənət, adınla ucalı bel böyüyəcək. Mən Allahdan arz edirəm ki, bu ocaqdan pərvazlanan o gül bala gözünüzə işıq olsun. Evinizə, ocağınıza yaraşıq olsun deyirəm. Və bugün ziyafətimiz ərzində, məclisimiz əsnasındakı bir çox qonaqların ürək sözləri işləyəcək, könül arzuları dinləniləcək, amma hər kəsdən və hər kəsdən öncə mən şəhid qardaşımızın əziz anası, dövrəsdə balamızın əziz nənəsi, bu ocağın, bu ailənin abirçəyi olan Sim anamıza mən İlk növbədə göz aydınlığı verirəm məhz bugün münasibəti ilə. Və böyük bir məmuriyyətlə dəvət edirəm Sima xanımı məclis önünə bir abirçək kimi, bir şəhid anası kimi və bəy balamızın, səbəbkar balamızın nənəsi olaraq və Sima xanımla eyni sırada mən böyük bir məmuriyyətlə bugün doğrudan da həm şəhid ailələrinin, həm qazilərimizin sosial problemlərinin həllində maddi, mənəvi, hər zaman dəstək olan doğrudan da və bu cür həssas təbəqənin sözün yaxşı mənasında təəssüfkeşi olan və yenə də bu xalqın dəyərli oğlanları sırasında olan hər birimizin fəxri fəxarət hissi ilə münasibət göstərdiyimiz, xətirin istədiyimiz, qəlbimizə həqq etdiyimiz Tovuz Turan Şəhid Ailələri Birliyinin rəhbəri mənim çox dəyərli qardaşım Elmar Musayevi. Sima xanımla birgə böyük bir məmuriyyətlə dəvət edirəm məclis oruna, bərabərliyimizə. Mənim dəyərli bacılarım, qardaşlarım, şəhid ailələri, hamınız xoş gəlmişsiniz. Məni saydığınıza görə sizə minnətdar olun. Hamınızın, balalarınızın yeri cənnət olsun, məqamları cadanız olsun. Hamıza təşəkkür edirəm. Sima xanım, Allah həmişə qapında minnətdir, işlər. Həmişə xoş günlər nəsib eləsin. Allah səmiş şəhidlərimizi ruhu şad eləsin. Körpü ayazımıza Allah tırlasından ürəyin istəyən kimi versin.
Allah cəmi şəhidlərimizi ruhu şad eləsin. Yaşamaq lazımdır. Yaşatmaq üçün yaşamaq lazımdır. Şəhidləri yaşatmaq hamımızın borcudur. Bizim burada dəyərli qonaqlarımız var. Əziz şəhid analarımız, şəhid atalarımız var. Hansı ki onlar hamısı bu ölkə üçün, bu vətən üçün canlarının bir parçasını gözlərini qırpmağa veriblər.